Toyota dünyada ən çox satılan avtomobillərdən biridir və bu avtomobillərin təhlükəsizliyi ilə bağlı bir çox zəruri məqamları xüsus olaraq biz dəfələrlə qeyd eləmişik və bugün toxunacağımız məsələ də sırf Toyota istifadəçilərinin marağına xidmət edəcək bir məsələdir. Burada mövzu nədən ibarətdir? Toyota avtomobili alarkən ilk növbədə nəyə diqqət etməliyik? Bu barədə danışacağıq. Toyota dünyanın ən tanınmış brendlərindən biridir və Toyota avtomobili alarkən biz ilk növbədə nəyə diqqət eləməliyik? Bu barədə danışırıq. Toyota özü alıcılarına bu barədə tövsiyələr verir. Və biz bu məsələni araşdırandan sonra düşündük ki, Avtosfer və Toyota'nın bircə layihəsində alıcıları, Toyota istifadəçilərini məlumatlandıraq. Toyota alarkən ilk növbədə bu avtomobilin hansı bölgə üçün istehsal olunduğunu nəzərə almalısınız. Yəni, Avropa bölgəsi üçün istehsal olunan Toyota Azərbaycanda da keçərlidir. Və siz bunu əldə edəndən sonra nəzərə almalısınız ki, bu avtomobil rəsmi dilleri tərəfindən xidmətə qəbul olunur. Yəni, sizə burada servis xidmətləri göstərilir, zəmanət qüvvədə olur. Çünki ehtiyat hissələrində bir çox detallarda fərq göz qabağındadır. Bunu mütəxəssislər də etiraf edirlər. Yəni, ustaların dilindən də biz bunu eşidirik. Ehtiyat hissələri satış ilə məşğul olan şəxslər də bunu etiraf edirlər və biz bugün tövsiyə veririk ki, Toyota avtomobili alarkən mütləq bu məsələlərə diqqət edin. Və bu mövzu ilə bağlı bizim Toyota Qafqaz şirkətinin rəsmi nümayəndəsi, Toyota sürücüləri və ustalar arasında bir sorğumuz var. Gəlin görək, onlar nə düşünür? Ümumiyyətlə, qlobal avto istehsalçılar öz avtomobillərini istehsal edərkən mütləq fərqli-fərqli qitələrin, regionların, ölkələrin xüsusiyyətlərinə diqqət yetirirlər. Yəni, bu xüsusiyyətlər nələrdir? Bu, həmən deyək, qitənin iqlim şəraiti ola bilər, həmən regionun yol infrastrukturu ola bilər, ölkələrin yanacaq keyfiyyəti ola bilər və yaxud yol hərəkət qaydaları, yəni burada nəyi nəzərdə tuturam, burada yol cizgiləri, yol nişanları nə dərəcədə mövcuddur, həmən ölkədə deyil və bunun nəticəsində artıq qlobal avto istehsalçı qərar verir ki, avtomobildə hansı mühərrikdən, hansı asqı sistemindən, hansı yanacaq sistemindən və yaxud hansı təhlükəsizlik sistemləri istifadə olunmalıdır və yaxud deyil. Çindən, Ərəb ölkələrindən gətirilən Toyota avtomobilləri əslində həqiqətən də Toyota'nın bütün keyfiyyət standartlarına uyğun olaraq istehsal olunub, Toyota'nın öz zavodlarında istehsal olunub, ancaq bu avtomobillər fərqli regionlar üçün nəzərə tutulan avtomobillərdir. Azərbaycanda rəsmi dealerlər tərəfindən satılan Toyota avtomobilləri bu region üçün nəzərə tutulan avtomobillərdir. Məsələn deyə bilərəm ki, 3-4 il əvvəl Toyota Avropa tərəfindən 2 mütəxəssis Azərbaycana gəlmişdi və bu mütəxəssislər biz birlikdə Bakı və Bakı ətrafı rayonların asfalt keyfiyyətinin araşdırılması üzrə çalışmışıq. Hətta Gəncəyə də səfərimiz olub və bu araşdırmanın nəticəsində Toyota bizə icazə verdi ki, bəlirli bir avtomobilləri artıq Azərbaycana təqdim edə bilək. Çox vaxtı insanlar gedir maşını alır, qiymət alınır. Sonradan gəlib məsləhət eləyirlər. Yəni vaxtında gəlib məsləhət eləmək lazımdır. Adi kuza hissələrində də fərq edir. Onun avtomobilin detallarında da fərq eləyir, beynin proqramlarında da fərq eləyir. Yəni, üzdən baxanda elə bir fərq görülmür, amma maşının dərinliyinə gələndə fərq çoxdur. Bunu diagnostik eləmək lazımdır. Diagnostik eləyirsən, görürsən ki, o da proqram vermir. Toyota deyil, Çin üçün istehsal olunur. Çin üçün istehsal olmuş maşının proqramı ilə Avropa üçün istehsal olmuş proqramda problem çıxır. Rəsmi dillərin proqramından açmır. O avtomobili məcbursan başqa proqramlarla avtomobilə daxil olub onun problemlərini görəsən. İmkanım var, gedirəm Çindən getirib gəlirəm maşını burada sürməyə. Gəlirəm, görürəm ki, zapçaslar heç bir uyğun gəlmir. Məsələn, alıcı bir dənə patrubkadan götürək, patrubkada problem olur. Onların heç bir ehtiyat hissəsi demək olar ki, düz gəlmir bu avtomobillərlə. Ona görə tövsiyə göstəririk ki, İnsanlar tələsməsin, qiymətə alınmasınlar. Xaricdən gətirirlər, elə bilirlər ki, ucuz başa gəldi. Amma onun sabah detalını axtarmaq lazım olandı. O detal servisindən, yəni 2 qat fərq eləyəcək qiymətində, oradan zərər eləyəcəklər. Burada bir maşın var idi, safhası əyilmişdi. Onun safhasını tapmaq böyük bir problemə çevrildi. Maşın demək olar ki, bir aydan artıq yatdı qaldı.
Geçen de ben mesela için bir kondisyoner kompresör lazımydı. Servis avtomobili değildi diye biz onu tapa bilmedik. Məcbur müştəri zakaz elədi, elə getirdiler xaricdən. Avropa pazarı için, yani bizim Azərbaycanda Evropa deyirlər, yani o avtomobillərlə Çin bazarı için istehsal olunmuş avtomobillərin arasında ehtiyat hissələri fərqi olur. Biri o birisinə düz gəlmir və yaxud da ki Çin bazarı için hazırlanmış ehtiyat hissəsi Evropik avtomobillər için yararlı olmur. Eyni zamanda Evropik üçün istehsal olunmuş ehtiyat hissəsi də Çin bazarı için istehsal olunmuş avtomobillərə getmir yani. Biz maşını sözsüz ki rahatdır. Çünki hər bir zapçasına, ehtiyat hissəsinə servis özü zəmanət verir. Zəmanət verir, hamısı vaxtında texniki baxışdan keçir. Keçəndə də ki, qoyduğu ehtiyat hissəsinə də sabahları əgər o zapçasının, o ehtiyat hissəsinin problemi varsa servis özü cavab verir. Günün büyükü günündə servis tələbatı bağlıdır. Sürücülərə tövsiyəmiz odur ki, rəsmi servisdən alsınlar avtomobilləri. Nəyə görə? Çünki rəsmi servis avtomobillərində yəni detal problemi olmur. Azərbaycanda usta üçün də rahat olur, detal tapmaq da rahat olur. Tövsiyəmiz odur ki, təbii ki, Evropika avtomobilləri daha yəni perspektivlidir. Onun ehtiyat hissələri daha tez tapılır. Yəni, olduğu kimi gəlir və həmişə gələn ehtiyat hissələrinin sırasındadır. Təbii ki, rəsmi dillərdən almaq məsləhətdir. Uşaqlıqdan bəri sevdiyim avtomobillərdən biri Toyota RAV4 idi və bunu almağa qərar verdik. Və maşınla bağlı hər hansısa bir xırda bir problem ortaya çıxanda da mən hər zaman servis tərəfdarı olmuşam və servisdə o problemlər həllini tapıb. Ona görə də bu maşın alındığı gündən bəri yəni ailəmizin maşınıdır və bizi yəni incitmir. Hər zaman Toyota servis mərkəzində maşın baxımına orada baxılır. O 3 illik garantiya vaxtı bitsə də servisdə xidmət olunduğu üçün davamlı olaraq baxılma müddəti, garantiya müddəti şirkət tərəfindən uzadılmışdır. Və bizim Toyota ilə bağlı əlavə edəcəyimiz bir vacib məqam da var ki, siz Toyota avtomobilini rəsmi dilerlərdən əldə edərkən 10 il və yaxud 160 min kilometrə qədər zəmanət əldə edirsiniz. Çox təəssüf ki, digər bölgələr üçün, Ərəb ölkələri və Çin üçün istehsal olunan Toyota avtomobillərini siz əldə etsəniz, bu zəmanətdən, bu fürsətdən istifadə edə bilməyəcəksiniz. Və bir vacib məqamı da qeyd etmək lazımdır. Bizim sürücülərin ən yaralı yeri yanacaqla bağlı məsələdir. Bax, Azərbaycan regionu üçün istehsal olunan, Azərbaycana gətirilən rəsmi servislərdə, rəsmi dillərlərdə satılan Toyota avtomobillərində yanacaqla bağlı məqamlar xüsusi olaraq yoxlanılır. Yəni, siz Çin istehsal olan Toyotanı alıb yanacaq sərfiyyatında çoxluğu görüb edə bilməyin ki, bütün Toyota modellərində və yaxud da sizin dərk etdiyiniz həmin modelin bütün segmentində həmən problem var, yoxdur, bu belə deyil. Çünki bölgə fərqi var. Yəni, siz bu məsləhətləri, tövsiyələri alarkən məndən məsləhət Toyota Bakı Mərkəzi, Toyota Abşeron Mərkəzi və Toyota Gəncə Mərkəzinə mütləq müraciət edin. Sizə pulsuz bütün tövsiyələri verəcəklər.